Beynəlxalq axtarışda olan şəxs Azərbaycana gətirilib. Bu barədə Baş Prokurorluqdan məlumat verilib. Bildirilib ki, Baş Prokurorluğun vəsatəti əsasında Gürcüstanın səlahiyyətli orqanları tərəfindən mülki, ailə və cinayət işləri üzrə hüquqi yardım və hüquqi münasibətlər haqqında 22.01.1993-cü il tarixli konvensiyanın tələblərinə uyğun olaraq Azərbaycan Respublikası vətəndaşı Məmmədov Ramil Məhərrəmoğlunun ekstradisiyası haqqında qərar qəbul olunub. Qeyd edilib ki, Bakı şəhəri Xəzər rayon prokurorluğunda ibtidai istintaq edilən cinayət işi üzrə Ramil Məmmədovun cinayət məcəlləsinin 120.1-ci maddəsində nəzərdə tutulmuş cinayət əməlini törətməsinə əsaslı şübhələr müəyyən edildiyindən təqsirləndirilən şəxs qismində cəlbetmə haqqında qərar qəbul edilməklə barəsində beynəlxalq axtarış elan edilib. Ramil Məmmədov Gürcüstan ərazisində saxlanılaraq Ədliyyə Nazirliyinin penitensiar xidmətinin xüsusi konvoyunun müşayiəti ilə bugün Azərbaycana gətirilib.